Yuxuda icab görmek babanızdan miras kalan torpaq sayesinde ev alacağınıza bütün problemlerinizin biteceğine sizi hedef ve gözlentilerinizi aparacak yolda geri adım atmayacağınıza birdenbire zenginlikten yoksulluğa düşeceğin. Məşğul hayatta özünüzü kişi bir sefere çıkmak için vaxt yarada biləcəyinizi ve bir meselede destek alacağınızı yeni bir iş hayatına sahip olmak yerine bir ifadeye çevrilir. Bundan əlavə yuxuda icab görmək yanlış yollardan dönəcəyinizə, xəstəsinizsə baxacaq və ya yoldaşlıq edəcəyinizə, dərdlərinizin tezliklə bitəcəyinə çox yaxşı bir kariyeraya, zövqünüzə, ruzinizə işarə edir. Stres və sıxıntıya səbəb olan vəziyyətlərin yaxın zamanlarda aradan qaldırılacağı bildirilir. Hərəkətləri ilə çox insanı incitəcəyinə işarə edir. Çətin günlər yaşayacağınıza və həll olunmamış qalacağınıza işarə edir. Qaydanda iş baxımından yeni təşəbbüslər edəcəyindən yorulur. Yuxuda çadırı görmək deyində olaraq çətinliklərin Allahın izni ilə bitəcəyini və iş həyatında yaxşı və qazancılı bir iş tapacağınıza, sevdiklərinizlə iş ittifaqı quracağınıza, arzularınız üçün darıxacağınıza işarə edir. Və istəklər, işlər arzu olunmaz xəyanət və ya xəyanətə çevriləcək. Bu, həm də sizə böhtan atıldığında yanmayacağınıza, şans oyunlarından birini qazanacağınıza, cibinizə az miqdarda pulun girəcəyinə işarə edir. Axtardığınız əsl dincliyi yeni ailənizdə tapacağınız dünya evinə bəxtlə girəcəyiniz. Psixoloji olaraq yuxuda baş örtüyü görmək, illərlə bolluq və bərəkət içində yaşamağınızı, işiniz nə olursa olsun xoşbəxt işləməyinizi, uzun bir müddətdən sonra bütün zəhmətinizin ən yaxşı mükafatını alacağınızı təmin edir. O gün heç bir zərər vermədən işinizi tez bir zamanda yoluna qoyacağınıza, bunun bir şəkildə bitəcəyinə, onlarla mübahisəsiz bir araya gələcəyinə, özünü çox yaxşı və yaxşı vəziyyətdə tapacağına yoxdur. Sevdiklərinin köməyi və dəstəyi sayəsində gözəl işlər görür. Yuxuda hicab taxmaq İslam baxımından çox xeyirli yozulduğu yuxulardandır və insanın ömrünü xeyirxah işlərlə keçirməsinə, günahlara diqqət yetirərək çox mötədil bir şəxsiyyət olmasına yoxdur. Gözəl əxlaqı və gözəl qəlbi sayəsində Allahın sevimli qullarından olacağını işarə edən yuxudur.